daim etdiyi qeyri-adi və ağlasığmaz zarafatları ilə sosial şəbəkələrdə məşhur olan George Peter Lynn yenidən gündəmə gəlib. Bu dəfə o, Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında insanları qorxuya salıb. Ağla gələ biləcək hər yerdə, küçədə, liftdə, körpüdə insanların qarşısına çıxan nəhəng görünçək onları qorxudub. Gizli kamera ilə lentə alınan bu görüntülər sosial şəbəkələrdə izlənmə rekordu qırır.